Qurban olaram mən İlham Əliyevə. Sonra da deyirsiniz ki, bu oksigen oğrusu bu xalq üçün heç nə eləmir. Bu kişi bu xalq üçün başqa nə eləsin axı? Gördünüz də, İlham Əliyev yumurtanın qiymətini bir qəpik eləyib. Halal olsun. Özdə bunlar elə belə yumurta deyil ha, mən də almışam. Mən də almışam. Deyirlər ki, içində uduş var, uduş. Cənab İlham Əliyev bunu bir qəpiyə qoyub ki, deyir mən uşaq pulu vermirəm, pensiya yaşını qaldırıram, amma siz yumurta alın, içindən pul çıxacaq. Gəl bəxtimizi sınayaq. Bax, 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 bax. Bu. Baxaq, baxaq, hop. Bax, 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 bax. Bax, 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 bax. Gördünüzmü? Bəli, 50 manat. Əla. Aha. Qurban olaram mən İlham Əliyevə. Bunu sındıraq. Bir qəpiyə alın və yaşayın da, 20 manat. Vay, vay. Birində. Baxın, baxın. Cənab İlham Əliyev, bu oksigen oğrusu. Sarıyıb da bizi. 1 manat. Mən varlıyam. Boy. Cənab İlham Əliyev uduşlu yumurtaları satır və bizi şeyinə doluyub. Bu qədər.